Ada Üniversitesi'nin kampusunda Azerbaycan-İtalya Üniversitesi'nin temel koyma mərasimi keçirilib. İtalya-Azerbaycan Üniversitesi'nin təsis edilməsinə İtalya'nın 5 aparıcı üniversiteti cəlb olunub. Burada təhsil olunacaq akademik proqramlar iqtisadiyyatın strateji sektorlarını əhatə edəcək və yüksək ixtisaslı mütəxəssislər yetişdirəcək. Təməl qoymadan sonra çox şaxəli strateji tərəfdaşlığa doğru Azərbaycan-İtaliya yolu adlı konferans keçirilib. Tədbirdə iki ölkə arasında əlavə əməkdaşlıq imkanları müzakirə edilib, o cümlədən Azərbaycanda son vaxtlar böyük diqqət yetirilən alternativ enerji sahəsinin inkişafına dair fikir mübadiləsi aparılıb.